Ötən gün Azərbaycan Dövlət İdarələr və İctimai Xidmət İşçiləri Həmkarlar İttifaqının Gəncə Şəhər Komitəsinin sədri Ülviyə Vəliyeva vəfat edib. Milli Az Publikaza istinada xəbər verir ki, Vəliyeva onkoloji xəstəyə səbəbindən dünyasını dəyişib. Qeyd edək ki, 1973-cü il təvəllüdlü Vəliyeva 2018-ci ildən qurumun Gəncə Şəhər Komitəsinə rəhbərlik edirdi. O, 2015-ci ildən 2018-ci ilədək qurumun Mingəçevir Şəhər Komitəsinə rəhbərlik etmişdi.